sarı və rəqeylə cəzalandırıldı. Və buna görə də Anderlechtlə birinci oyunu Belçikadakı qarşılaşmanı buraxmalı oldu. Çertəqanov da Ninevçi komandasının hücumu qapçı qapısını tərk edir və görüşün başa kimi rəqibin qapısına penalt zərbəsini təyin edir. Praniminski başsa qarşı çoxuqlu və hakim penalt zərbəsini təyin edir. Oyunun başa kimi rəqibin qapısına penalt zərbəsini təyin edir. Pranimir Subaşiç komandamıza penalti qazandırdı. Budur epizodun təkrarı. Zitka qapısını tərk etdi. Subaşiç ondan sıyrılmağa cəhd göstərirdi və hakim rəqibin qapısına penalti təyin edir. Budur Aqil Məmmədovun ötürməsi və qapıçı ilə təpədə çıxan Pranimir Subaşiçə qarşı çobutluq edildi. Bəli, oyunun 5-ci dəqiqəsi və Neftçi penalti vurmaq hüququnu qazanır. Penalti zərbəsini kim yerinə yetirəcək? Vadim Barets. Barets və Zitka. Barets zərbəsi və gol! 5-ci dəqiqə Neftçinin qolu 1-0 oldu. Maçın 5-ci dəqiqəsində Vadim Barets özünün Neftçidəki gol hesabını və eyni zamanda Çempionlar Liqasındakı gol hesabını açır. Neftçi 1 Anderlecht 0. Maçın 5-ci dəqiqəsi Neftçi hesab açır. Oyunun 5-ci dəqiqəsi Vadim Barets və Neftçi 1-0 hesabı ilə irəli çıxır. Rəşad Sadıqov qarşılayır. Ruslan Abbasov. Ruslan topu qüvvətli zərbə ilə irəli vurur. Branimir Subat yaratdığı vəziyyətdə görüntüyə gəlir. Vadim Barets, Nadir Nəbiyev, top Nadirdədir. Nadirin yanında Barets var. Nadir topu Baretsə verir. Barets qarşı yata bir də çıxır. Zərbə bu onlar Barets, lakin son anda Barets yerə yıxılır. Son anda Vadim Barets bu imkandan istifadə edə bilmədi. Anderlecht Neftçi qarşılaşması haqqında bəzi məqamları da nəzərdə çatdırıb. Neftçi komandasının bu hücumu başa çatsın. Sol cinahdan Vadim Barets ilə gəlir. Barets zərbəsi və son anda qapıçı komandasını qoldan xilas edir. Daniil Zitka komandasını son anda qoldan xilas etdi. Barets'in zərbəsi sonrası. Bəli, Vadim Barets bu görüşdə artıq 3-cü qolunu vura bilərdi. Budur epizodun təkrarı. Lakin Zitka mükəmməl oynadı. İndi sağ cinahdan Neftçi komandasının hücumunu Branimir Subaşiç davam etdirəcək. Subaşiçdə gözəl hərəkətlər. Top hələ ki Subaşiçdədir. Subaşiç rəqibin aldadı. Gözəl hərəkətlər rəqibin aldadı. Branimir Subaşiç. Bəli, artıq ötürmə verməyin vaxtıdır. Yalnız indi Branimir Subaşiç rəqibini aldada bilmədi. Nəhayət Anderlecht komandasının müdafiəçisi, təbiəsinin futbolçusu yerinə yetirəcək. Gəlin meydana doğru ötürmə və Miçoviç gözəl oynayır. Hücum davam edir. Zərbə son anda top müdafiəçilərimizə dəyir. Bəli. Bas rol oynadı. Xatırladaq ki, Bakıdakı oyunda 1-0 hesabı ilə Bakı qələbə qazanmışdı. Qapıya doğru zərbə Miçoviç mükəmməl oynayır. İndi futbolçularımız topu uzaqlaşdırmaq istəyirdi. Miçoviç topun qapı xəttindən çıxmamasına nə qədər çalışsa da yan xətt hakiminin bayrağı havaya qalxmışdı və o topun qapı xəttindən çıxdığına işarə edir. Oyunun 75-ci dəqiqəsi, budur qapımıza doğru zərbə və qapıçı Sərhad Akının bu zərbəsini qaytara bilir. Epizodun təkrarı, Sərhad Akının zərbəsi və Miçoviç gözəl oynadı. Həmlədə Yves van der Hage, Jestrovic, Sərhad Akın, Sərhadın zərbəsi və Miçoviç yerindədir. Vladimir Miçoviç Neftçinin yeni legioneri birinci oyununda xoş təsir bağışlayır. Belçikadakı görüşün ikinci hissəsində, ikinci 45 dəqiqəsində qapını Miçoviç qorudu və qapısı artıq bu komanda haqqında ilkin təsəvvürü yaranır. Azərbaycan televiziyasının çəkiliş qrupu da bildiyiniz kimi Brüsseldə komandamızın yanında idi. Neftçi komandasının hücumuz Mişura topu qəbul edir. Qapısı Zitka qapısını tərk etmişdi və hakim küncdən zərbə təyin edir. Mişura son anda qapıya doğru zərbə vurmağa imkan tapdı. Zərbəsini də vurdu və Zitka komandasını qoldan xilas etdi. Aqil Məmmədov topu künc zərbəsindən dərhal oyuna daxil edir. Vadim Barets, Baretsin ötürməsi, qapıçı komandasını qoldan xilas edir. Zərbə və top yerinə dəyir. Mükəmməl bir gol vurmaq olardı. Valeri Abramidze'nin zərbəsi qapı tirinə dəydi.
Nefçi 82. dakikada 2. golü vurmaya çok yakın oldu. Budur epizodun tekrarı. İlk epizodda kapıcı komandasını goldan klas etti. Abramidze'nin zərbəsi ve kapı tiri Anderlecht komandasını 2. goldan. Bəli, 2 dakika arkada kalıp. Ve budur görüşün baş hakimi 90 dakikanın başa çatdığını bildirir. Anderlecht komandası növbəti mərhələyə vəsiqə kazandı. Lakin Nefçi Bakıdakı oyunda rəqibinə layiqli müqavimət göstərdi və 1-0 hesabı ilə qalib gəldi. Budur bu epizodda Subaşıça qarşı kobudluq və hala üstə komandalarını dəstəkləyirlər. Nefçi Çempionlar Liqasına əlvida dedi və Çempionlar Liqasından layiqli mübarizə ilə əlvida dedi. Anderlecht Bakıda 1-0 hesabı ilə məğlubiyyət uğratdı. Avrokubokları 3 dəfə qazanmış Anderlecht komandasını Belçika təmsilçisini Bakıda 1-0 hesabı ilə məğlub etdi Nefçi komandası və Avrokuboklara keçirdiyi 4 oyunda 3 qələbə ilə əlvida dedi. Hörmətli tamaşaçılar, bununla Azərbaycan televiziyasının Tofiq Bəhramov adına stadionundan hazırladığı canlı reportaj sona çatır. Artıq klublarımız Avropaya əlvida dedilər. Bu il yalnız çempionumuz növbəti mərhələni keçdi. Gələn il digər 2 komandamızın, 3 komandamızın növbəti mərhələni və Çempionlar Liqasında artıq qrup oynamağın vaxtı gəlib çatdığını söyləyirik, arzulayırıq. Tofiq Bəhramov adına Respublika stadionunda